Sağ ol. Bu Adım Adım Fizika playlistinin 7. videosudur. Ders fizika üçün lazımı riyazi bilişler. Törəməni öyrənəcəyik. Törəmə nədir? Yəni fizika üçün lazım olan hissəsi çox qısa bir şey. Törəmə. Deməli, bir ikiz var. İkiz. İkiz bir kəmiyyətdir. Bir də delta ikiz var. Delta ikiz nədir? İkiz kəmiyyətinin dəyişməsi. Kəmiyyətin dəyişməsi. Çox vacib bir şeydir. Nədir delta ikiz? Delta ikiz ikiz çıxılsın, x sıfırdır. Yəni son qiymətdən başlanğıc qiyməti çıxmaq. Deməkdir, delta x, 2 çıxılsın, x 0. Aydın məsələdir ki, əgər x artırsa, delta x üçün delta x bərabərdir. Deməli, əgər x artırsa nə olar? X artırsa, deməli, 2 0 x-dən kiçikdir. Çünki x 0 başlanğıcdır, daha sonra artdı, məsələ 3-üdür, artdı 7 oldu. 2 0 x-dən kiçikdir. Bunda delta x nə olacaqdır? X çıxa x 0 müsbət olacaqdır. Doğru mu? Əgər x azalarsa, yəni x 0 x-dən olacaq, böyük olacaq. Məsələn, 3-üdür, azaldı, 2 oldu. Deməli, x 0 x-dən böyükdür. Onda x çıxa x 0 nədir? Mənfidir. Buradan bu nəticə gəlməyir. Əgər delta x mənfidirsə, deməli x artıb. Əgər delta x müsbətdirsə, deməli x azalıb bu şəkildə. Harada ikimizə yarayacaq? Məsələn, bu V-dir. Sürət. Bu nədir? Delta V. Sürətin dəyişməsi. Sürətin dəyişməsi. İndi məsələn, bunu hələ bilmirik. A, təcil bərabərdir. Delta V bölünsün nədir? T-dir. T zaten zaman müsbətdir. Mənfi ola bilmir. Vektorial kəmiyyət deyil çünki. Delta V bölünsün T. T müsbət. Əgər A mənfidirsə, yəni təcil mənfidirsə, deməli, delta V mənfidir. Delta V mənfidir nə deməkdir? Deməli, sürət azalmışdır. Deməli, təcilin mənfi olması əslində bizə nədən xəbər verir? Sürətin azalmasından. Ya da təcil müsbətdir, məsələn. Təcil müsbət isə, T-də müsbət olunan, deməli, delta V də müsbətdir. Bu, bizə nədən xəbər verir? Sürətin artmasından xəbər verir. Deməli, təcil müsbət isə, sürət artır. Təcil mənfidirsə, sürət azalır. Yəni, burada bərabər yerə şeydə, bərabər yavaş hərəkətdə söhbət etmir. Təcildən, sadəcə təcil müsbət ya da təcil mənfidir. Davam edək. Delta x bölünsün T deyə bir kəmiyyət var. Bu çox önəmlidir. Daha doğrusu T ya da delta deyə. Bunların çox bir fərqi yoxdur. Zaten ikisi də keçən zaman deməkdir. Sadəliyə olsun deyə T deyil. Delta x bölünsün T. Bu kəmiyyət x-in törəməsi deməkdir. X-in törəməsi ya da x-in dəyişmə yeyinliyi şəklində də ifadə oluna bilər. Deməli, həmişə belədir. Məsələn, burada, bura gələndə, delta V bölünsün T. Nədir bu? Bax, bu V sürət. Delta V sürətin dəyişməsi. O zaman delta V bölə T nədir? Bəs delta V bölünsün T. Deməli, sürətin törəməsidir. Törəməsi. Yəni, sürətin dəyişmə yeniliyi. Deməli, burada məlum olur ki, sürət A delta V bölünsün T desə, deməli, A sürətin törəməsidir. Bu şəkildə göstərilər. Sürətin törəməsi. Bir çox üçün bunlar demək mümkündür. Məsələn, impulsdan alacaq. Məsələn, bu P. Nədir bu? İmpuls. İmpuls. Bu nədir? Delta P. İmpulsun dəyişməsi. Son dəyişməsi. Bəs bu nədir? Delta P bölünsün T. Hə, bu impulsun törəməsidir. Bəs nəyə bərabərdir? Delta P-nin yerinə FT yazsam, FT bölək T, T-lər getdi F. Deməli, qüvvə nə imiş? Qüvvə impulsun törəməsi imiş. Ya da başqa bir şey. Bu nədir? Omega. Bu, bir dəqiqə, Fi. Fi dönmə bucağı. Dönmə bucağı. Delta fi bunların eyni şeydir. Zaten nə qədər dönübdür? Müəyyən müddətdən o biri müddətə qədər. Delta fi yenə də yazaq. Dönmə bucağı. Yenə dönmə bucağı. Bəs delta fi bölünsün T nədir? Delta fi bölünsün T. Bu da fi-nin törəməsi olacaq. O nəyə bərabərdir? Bəs fi omega T olduğundan omega T bölünsün T. O da omegadır. Ha, təzə bir şey. Deməli, omega əslində nə imiş? Fi-nin törəməsi imiş. Tamam, başqa bir şeyə baxaq. Məsələn, yer dəyişmələ sürət arasında. S, ikiz, ikisi özü nədir? İkisi yer dəyişmədir. İkiz, yer dəyişmə.
yer dəyişmə. Delta x nədir? Yer dəyişmənin dəyişməsi. Yer dəyişmənin dəyişməsi. Yer dəyişmənin dəyişməsi. Delta x bölünsün t nədir bəs? Yəni x çıxılsın, x 0 bölünsün t desəm daha da bəlkə uyğun olar. V, yəni sürət. Deməli bəs bu nədir? X-in törəməsi. Deməli təzə bir şey çıxdı. Deməli sürət yer dəyişmənin törəməsi imiş. Bu şəkildə ifadə eləyəcək və bu bizə çox çox irəli aparacaqdır. Deməli yer qalmadı. Gələn videoda daha da izah edək. Törəmə 2 deyər ona da. Onda bu törəmə 1 olsun. Törəmə 1. Yaxşı. Yaxşı, gələn videoda görüşərik. Sağ olun.